Rusiya sərhədçilərinin Azərbaycanla sərhəd boyunca dayaq məntəqələri yerləşdirilməlidir. Publikaz Axar azı istinadən xəbər verir ki, buna Ermənistan baş naziri vəzifələrini icra edən Nikol Paşinyan deyib. Hazırki situasiyada Rusiya sərhədçilərinin Azərbaycanla bütün sərhəd boyunca dayaq məntəqələrinin yerləşdirilməsi məsələsinə baxmağı məqsədə uyğun hesab edirəm. Bu imkan verəcək ki, delimitasiya və demarkasiya işlərini döyüş toqquşmalar riski olmadan gerçəkləşdirək, deyə o bildirib. Paşinyan bu mövzunu Rusiyalı həmkarları ilə müzakirə etməyi planlaşdırdığını söyləyib. O, eyni zamanda Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının monitoring missiyasının da sərhəddə yerləşdirilməsini təklif edib.